Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV aktualdır. Bugünkü efirimizin qonağı isə hərbi siyasi ekspert Elmar müəllim Hüseyindir. Elmar müəllim, xoş gördük sizi, hər vaxtınız xeyir olsun, Dünya televiziyasına xoş gəldiniz. Elmar müəllim, icazənizlə söhbətimizə başlayaq. Praqada keçirilən zirvə toplantısından sonra Avropada sosial mediada, Avropa sosial mediasında bir çox yazılar yayımlandı. Daha sonra isə bu yazılarda bəzi dəyişikliklər edildi. Səbəb nə idi və bu yazıların Azərbaycana təsiri? Əslində masada gedən məsələlərlə bağlı Azərbaycanın xeyrinə əvvəlcədən də bundan qabaq da Brüsseldə keçirilən görüşlərdə Şarl Mişel Cənab Prezident İlham Əliyev və Ermənistanın başnaziri Nikol Paşinyanla keçirilən görüşdə məsələlər Azərbaycanın xeyrinə həll olunmuşdur. Lakin bundan sonra Ermənistan məsələni istər Rusiya masasına çəkməyə çalışdı, daha sonra Fransa masasına, daha sonra Amerika masasına və Amerikanın, bilirsiniz ki, parlamentin vicepresidenti Ermənistana gəldi və Nancy Pelosi. Və bu məqamlar hamısı xidmət edirdi ki, Ermənistan mətbuatı üçün, Ermənistan ictimaiyyəti üçün nəsə bir diplomatik qələbəni göstərməyə çalışırdılar. Və dörd tərəfli görüşdə məlumunuz olduğu kimi Azərbaycanın ərazi bütövlüyü tanındı. Yəni, bütün sərhədlər 91-ci ildə müstəqillik dövründə olan sənədlər üzərində getdi. Bunu mütləq qeyd edəcəm ki, bundan öncə Cənab Prezidentin çıxışlarında və Avropaya təqdim etdiyi iki əsrin xəritəsində Azərbaycan Xalq Cümhuriyyəti və ondan əvvəlki dövrdə olan xəritələri təqdim edilmişdi. Hansı ki, bu 100 illər ərzində biz buna nail ola bilmirdik. Paris Sülh Konferansına bizim nümayəndəyəti getməmişdən qabaq, o xəritələri təsdiq olunmamışdan qabaq burada problemlər yaradıldı və milli etnik zəmində Azərbaycan süquta uğradıldı. Və bu xəritələrin fonunda, təqdim edilən xəritələrin fonunda artıq Ermənistan bu masalarda tam məğlub diplomatik bir mövqey tutdu. Və bu mövqeyin nəticəsində Cənab Prezident briefing etdi yerli telekanallarımıza və xarici telekanallara ki, Ermənistan-Azərbaycan münaqişəsi artıq bitmiş hesab olunur və Qarabağda yaşayan xalqların müqəddəratı Azərbaycanın qanunları çərçivəsində olacaq. Bu, mövzu ola bilməz. Baxın, həmin o qaralama desək, razılaşmada artıq böyük əksini tapmışdı. Və Ermənistan mətbuatında Fransanın təkidi ilə və yaxud da ermənilərin avadalarını həmin mətində dəyişik etməyə çalışdılar. Amma heç bir nailiyyət əldə eləmədilər. Hər iki mətində Azərbaycan ərazi bütövlüyü əsas prioritet oldu. Hər iki məsələdə mülki müşahidəçilər Ermənistan ərazisində olacaq, Azərbaycan ərazisində buraxmadı. Hər iki məsələdə Azərbaycanın 1 milyon qaçqının köçürülməsi, minalanmış ərazilərin xəritələrinin verilməsi və 4000 itkin düşmüş vətəndaşlarımızın talihi əks olunmuşdur. Və kommunikasiyaların açılması burada maraqlı bir məqam var. Çünki bizim Cənab Prezidentin tarixi dədəbaba torpaqlarımızda ermənilərə Sovetlər dövründə bağışlanılan ərazilərdən, yəni hər hansı bir yol nəqliyyatını biz ermənilərdən belə götürsək icazə alıb açmırıq. Bugün Azərbaycan siyasi iradəsi masaya qoyduğu məsələlər və 10 noyabr razılaşmasının bəndləri artıq Ermənistanı və Ermənistan havadarlarını tübük edirik. Bu nədir? Qeyd etmək istəyirəm. Xankəndiyə gedən yolun çəkilişi. Əgər burada belə bir qarşıqlı bir siyasi iradə var. Əgər biz Xankəndidə yaşayan ermənilərə yol vermişiksə və o yolun təhlükəsini təmin etmişiksə və Naxçıvanda bu yol verilməlidir. Və Azərbaycan ərazi bütövlüyü tanınarsa, tanındığı halda ki, 91-ci ildə, yəni burada artıq Qarabağ-Azərbaycanın daxili məsələsidir. Bir, ikinci məsələ. Ermənistan məcburdur ki, bizə yol deyil, dəhliz verməlidir. Çünki biz bu dəhlizi Laçında vermişik. Yəni, bu qarşılıqlı, deyim sizə ki, siyasi
ağılla, zəka ilə hesablanmış məsələlər Ermənistanın əlatsız vəzində qoyur. Və sizin sualınızı yekunlaşdırıram ki, məcburi şəkildə əmin o bəyannamələri, qarlamalarını sosial mətbuata, Twitter hesablarına qoymaqla Ermənistan mətbuatında zəif bir güc göstərməyə çalışır. O da öz effektini vermədi. Yəni, mətin olduğu kimi, əvvəlki kimi də, yəni necə ki, cənab prezident onun təkidi ilə həyata keçirilmişdir, mətin öz qüvvəsində qalmaqdadır. Və bugün də həmin o mətinin 2 ay müddətində Amerikanın dövlət katibi Anthony Blinken ilə cənab prezidentin telefon danışığında bildirilmiş ki, ermənilər bu məsələ ilə bağlı əgər addım atmasalar, yəni bu onların özünün üzərində qalır. Baxmayaraq ki, Azərbaycanın 1 milyon qaçqını var, baxmayaraq ki, bizim ərazilərimiz dağıdılıb, bizim rayonlarımız dağılıb, amma Azərbaycan yenə də sülhə getməyə hazırlığını göstərməkdədir. Aydındır. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev Pakistanın baş naziri Şahbaz Şəriflə, İran Respublikasının prezidenti İbrahim Rəisi ilə və Qazaxıstan Respublikasının prezidenti Qasım Cömert Tokayev ilə görüşüb. İstərdim bu görüşlərdən də danışaq. Əslində bunu çox gözəl bir siyasi ifadə ilə başlamaq istəyirəm bu məsələyə. İlk olaraq dünya birliyi, hansı ki Türkiyə-Azərbaycan münasibətlərini uzun əsrlərdir pozmağa çalışsa, bu millətləri aralara qoymağa çalışsa, hələ Türkiyənin siyasi iradəsi tam Türkiyə dövlətinin milli iradəsinə tabi olmadığı dövrdə Ulu Öndər Heydər Əliyev iki millət tək İki dövlət tək millət prinsipi ilə ilkin fəlsəfə fikri gətirmişdi. Və bu acıdan Azərbaycan-Türkiyə qardaşlığı iki dövlətin maraqlarını strateji səviyyə çatdırdı. Amma bunun inkişaf mərhələsini, növbəti strategiyasını cənab prezident İlham Əliyev və Türkiyə Cümhuriyyətinin prezidenti Sayın Rəcəb Tayyip Erdoğan davam etdirdi. Artıq onlarla millət böyük bir birlik məhfuna gəlib çıxmışıq. Və bu özündə nəyi göstərir, Könül xanım? Mütləq qeyd edəcək ki, Azərbaycan olmadan geosiyasi, regional, coğrafi baxımdan Azərbaycan olmadan Azərbaycanın milli iradəsi, cənab prezidentin bu işlərə dəstəyi olmadan bu mümkünsüz bir şeydir. Çünki keçid istər coğrafi baxımdan, istər siyasi baxımdan, istər iqtisadi baxımdan, istər milli maraqlar baxımdan keçid Azərbaycandır. Və uzun müddət, cənab prezident 2003-cü ildən hakimiyyətə gəldiyi ildən bu günə qədər Ulu Öndərin qoyduğu sizi davam edir və inkişaf etdirir. Və bu strategiya aparılıb. Artıq buna ifadə olaraq Praqada sual verir Fransanın prezidenti Emmanuel Macron ki, eşitmişəm siz Turan Birliyi, Türk Birliyi yaradırsınız və ona da çox gözəl cavab verdilər ki, istəyirsən sən doğru üzv ola bilərsən. Bu deməkdir ki, bu birlik, bu bərabərlik bir iqtisadi, bir milli maraq, milli münaqişələrə son qoymaq zəminində aparılır. Dünyada, qloballaşan dünyada, müharibələrin səngimədiyi bir dünyada sülh yaradmağa çalışır, insanlar rifah üçün çalışır. Yəni, bura hər bir kəs yəni, dəvətlidir. Yəni, bu mesaj bunu bildirirdi ki, yəni, hər bir kəs dəvətlidir. Necə siz Avropada dünyanın məsələsini həll eləyə bilirsiniz, hansı ki, bütün günəş şərqdə doğur, qərbdə batır, yəni, mədəniyyətlər şərqdə başlayır, qərbdə bitir, inkişaf şərqdə başlayır, qərbdə bitir. Yəni, siz necə ola bilər ki, bütün Asiyanın, bütün şərqin problemlərini Avropada həll eləyə bilirsiniz, amma biz mərkəz olaraq sağ və sol qonşularımızın problemini həll edə bilmərik. Buna bariz nümunə olaraq bugün Qırğızıstan və Türkmənistanda artıq orada gedən uzun mübahisədən sonra ki, qardaş qırğına gedirdi kiçik bir ərazi ilə. Yəni, Özbəkistan həmin əraziləri Qırğızıstana bağışladı, Türkmənistan da həmin ərazi Qırğızıstana bağışladı və həmin münaqişə son qoydu. Bax, bu hadisələr sonunda. Və mən sosial şəbəkələrdən izlədim, hər iki prezidentlə Rəcəb Tayyip Erdoğan və cənab prezident ayrılıqda görüşmüşdü və bu da öz nəticəsini verir. Və mütləq şəkildə biz artıq dünyanın güc çarxına dönməyinə səbəb olduq. Artıq dünyada haqqı tapdalanmış
dövlətlər, xalqlar, millətlər Azərbaycanın 44 günlük haqq savaşından sonra özünə gəldi, öz haqqlarını istəyirlər. Və bu yöndə də Azərbaycan özünün unikal strateji addımlarını aparır. Bu qədər. Və bir şey də qeyd etmək istəyirəm ki, çox maraqlı bir məqamdır ki, Böyük Britaniya və İrlandiya Birləşmiş Krallığının səfirini cənab prezident qəbul etdi, Ferus. Onun Azərbaycan dilində nitqində bu bizim 30 ildir dünya çatdırmaq istədiyimiz problemləri o ifadə etdi. Həmin o ingilis dilində danışan bir səfir Azərbaycan dilində bizim 1 milyon məcburi köçkünümüzü, bizim 4 min itkinimizi, bizim minalanmış ərazilərin vəziyyətini və Gəncə terrorunu artıq öz ifadəsi ilə bütün dünyaya Azərbaycanın ərazisindən, Azərbaycanın paytaxtı Bakı şəhərindən əraziyə çatdırdı. Biz hər zaman bu barədə danışmışıq. Artıq səfirlər bu barədə danışır. Məsələ bundadır ki, Britaniya dövləti elə belə bir dövlət deyil. Britaniya dövləti Avropa Şurasına girmir, ancaq Avropa Şurasını idarə edən yəni güc strukturudur. Yəni. Və bu gündə bizim deməyimizdən əlavə, bizim bu məsələləri dedizdirməyimiz, bu da bizim siyasi iradəmizdir və cənab prezidentin Azərbaycan xalqının uğurudur. Yeri gəlmişkən bir məqama toxunmaq istərdim. Rəcəb Tayyib Ərdoğan Türkiyə Respublikasının prezidentinin Ermənistanın baş naziri Nikol Paşinyanla olan görüşü. Məsələ, Britaniya mətbuatı da bu barədə yazdı və onun nəticələri müsbət sərgiləndi. Bax, istərdim bir ekspert kimi bu mövzu ilə də bağlı sizin fikrinizi bilim. Əslində, uzun müddətdir qardaş Türkiyə dövləti, baxmayaraq ki, hər çətinliyəsinə gələrək Ermənistanın Azərbaycan torpaqlarının işğal etməsi nəticəsində böyük bir blokada desək belə və yaxud da hər hansı bir keçilməzlik yaratmışdı. Və bugün həmin bu 44 günlü zəfər müharibəmiz Nikol Paşinyanla Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyib Ərdoğanın görüşü oldu və görüş ərzində həmin o yolların açılması təklif olundu. Və bu təklif Avropa və qitənin digər yerində yerləşən dövlətlərə bir maraq doğurdu ki, bəli, Ermənistan düşdüyü cəngərlikdən və yaxud düşdüyü əsarətdən və yaxud hansısa bir ölkənin əsarətində olmağından və yaxud tutaq ki, açıqdırsə, Rusiyanın Ermənistan münasibətlərinə baxanda, əgər Türkiyə kommunikasiyaları açarsa, Ermənistan Avropaya inteqrasiya edə bilər. Və bu çox diqqətə çəkildi. O görüşün bu cür yansılanması, yəni hər kəsin ağlına gəlməzdi ki, onlar dərhal fikir verirlər ki, necə Gürcüstan-Avropaya çıxışı var, məsəl üçün, Gürcüstanın çıxışı var, Ermənistanın yoxdur. Amma Türkiyə vasitəsilə bu ola bilər. Bu da Ermənistan üçün, yəni onların öz siyasi iradələri üçün müsbətdir, mənfidir, onu onlar bilir. Amma dünya bunu müsbət qiymətləndirdi və Ermənistan əhalisinin rifahı üçün yaxşıdır bu. Gələcək körpülərin qoyulması ilə bağlı. Və bir məsələ var, Cənab xanım, mən istəyərdim onu da tamaşaçılarımıza çatdıraq. Azərbaycan şərq-qərb dəhlizindən əlavə, həm də şimal-cənub dəhlizinin layihəsini özündə birləşdirir. Bu, Rusiyadan başlayıb İrandan keçməklə Pakistan-Hindistana gedən bir strateji yolu olacaq və şərq-qərbi də hər kəs bilir ki, Çinlə Avropanı birləşdirəcək bir əlaqə yoludur. Aydındır. Ümumiyyətlə, keçirilən bu görüşlər nəyi göstərir? Mən bir mənalı bildirmək istəyirəm ki, düzdür, bu görüşlərə mani olacaq. Mən bunu qeyd eləməliyəm ki, hal-hazırda bizim danışdığımız dövrdə də, danışdığımız dövrdən əvvəl də ayın 10-u, 11-i, 12-si dövlət sərhədimizdə Ermənistan təxribat törətməklə məşğuldur. Tovuz Qala, Təzəkən, Tovuz, Ağbulaq. Şərif kəndi və bu kəndlərdə, sonra Basarkeçər rayonunun digər kəndlərində bu terror aktları davam etməkdədir hal-hazırda. Təxribatlar edirlər, yəni əl çəkmirlər onlar təxribatlarına. Və qeyd etmədim, Praqa görüşündən sonra Xan kəndində böyük bir izdiham oldu. Mən izlədim Ermənistan mətbuatında. Artıq Arayik Artonyan, Paşinyan ona əl uzadır və o kənarda durur. O nə qədər onu çəkir, o gəlmir, qıraqda durur. Yadıma belə bir şey düşdü ki, Ermənistan hərbi cinayət buntası Sarkisyan, Köçəryan hakimiyyəti də o zaman Qarabağdan gəlmişdilər. Düşünürəm ki, Xan kəndində yaşayan ermənilər böyük qismi bu yol çəkilişi ilə bağlı Azərbaycanın haqq savaşının yanında
Aq savaşına bəlaət kazandı ki, bitməlidir bu. Amma pul tələsi qurulanlar, silah alver edənlər, insan alver edənlər artıq burada hakimiyyət arasında problemlər yaradır. Və araya Arturyanı Nikol Paşiyan çağırdı və konkret ifadə etdi ki, razılaşmalarda Qarabağ məsələsi sözü olmayacaq, bu Azərbaycanın daxil işidir, bir. İkinci, Xankəndi yaşayan ermənilər, digər Azərbaycan vətəndaşları, şimdi Azərbaycanın vətəndaşları olacaq, bu iki. Yəni, üçüncü də ona məxfi onların görüşləri oldu, yəni ki, bildirdi ki, artıq məsələlər həll olunub Azərbaycanın xeyrinə. Siz bu talihinizdən razılaşmaz. Bu belə. İkinci məsələ, Cənab Prezidentin Astanadakı çıxışında bir ifadə var, ona istəyirəm, diqqət yetirəm. Diris məsələlər hara aparacaq. Xarici ekspertlərin hesablamalarına görə 25 milyard dollar xərc və 30 il müddət lazımdır ki, 1 milyon qaçqının həm yaşa, bizə deyən ziyanın məbləği budur. Bunun içində mina təmizləmə də var. Bunun içində təhlükəsiz ərazilərin qurulması da var, hər bir şey. Və qayıdış, böyük qayıdış. Bu məsələlər rəqəm şəklində artıq ortaya qoyuldu. Artıq dünyaya, necə siz Zəngəzur dəhlizi termin ifadəsi qoyulub, artıq bu ifadə qoyulub ortalığa və Ermənistan bu rəqəmlərin altında da batacaq. Çünki biləsiniz ki, Azərbaycan dövləti artıq hüquqi müstəvidə bütün cinayətləri beynəlxalq məhkəmələrdə məsələ qaldırır və onunla bağlı da addımlar atılacaq. Və bütün məsələlər hara gedir? Ümumiyyətlə, biz baxsaq, mütləq bura keçid eləyəcəm, sonra qayıdacağım bizim məsələyə ki, bizim məsələ dünyada heç də yəni, sadə bir məsələ deyil və bütün dünyanın diqqəti bizdədir. Bilirsiniz ki, Kırım körpüsü partladıldı, terror aktı kimi Rusiya dövləti tərəfindən qiymətləndirildi. Mən özüm də video baxdım, yəni böyük bir partlayışdı. Dərhal bunun nəticəsində Rusiya Ukraynanın şəhərlərinə, raket zərbələri ilə qeyd etdiyi infrastrukturlara, energetika sahəsində və s. Mülkü və halilər də burada dünyasını dəyişdi, hərbi obyektləri də kütləvi raket zərbələri ilə cavab atəşi verdi və düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının B-2 Sprint təyyarələrinin 16 təyyarə, nüvə başlığı daşıyacaq təyyarələr artıq Polşadadır və bu məsələlər çox ciddi bir atmosferə gedir və burada da Amerikanın və Avropanın strateji tərəfdaş olan dövlətlər var, düşmən olan dövlətlər var, istər Rusiya ilə, istər Rusiyanın müttəfiqləri var. Məsələlər hara gedir? Azərbaycan bugün Türkiyə NATO-nun tərkibindədir, Türkiyə hegemon bir dövlətdir. Azərbaycan bugün istər Türkiyə ilə münasibətləri, istər Rusiya ilə strateji tərəfdaşlığı, istər Ukrayna məsələsində Ukraynanın humanitar yardımın göstərilməsi, hətta bilirsiniz ki, Ukrayna prezidentinin görüşün Bakı şəhərində keçirilməsi təklifi, Türkiyədə və yaxud Bakı şəhərində keçirilməsi təklifi olmuşdu. Bu da cənab prezident olan böyük gücdür və Asiya ilə Avropanın arasındakı inteqrasiya baxımından Azərbaycan bütün bu qlobal problemlərin içində Cönxan çox dəqiq və nizamlı bir yol gedir. Və bütün hər kəs bunu anlamalıdır. Niyə mən çox dərindən bunu izah elədim? Yəni, bizim 44 günlük zəfər qələbəmiz əskərlərimizin şücaəti, şəhidlərimizin qanı bahasında, xalqımızın birliyi bahasında oldu. Ancaq bunun arxasında Cənab Prezidentin dərin siyasi iradəsi uzaq görənliyi dayanırdı. Və bugün də həmin o mənliyə görə Rusiya, Ukrayna, Avropa, Amerika məsələsini qoydum ortaya. Və bundan sonra da biz baxsaq ki, Koreyada nüvə başlıqlı təlimlər keçilir. Yaponiya, Rusiyanın da problemi var. Çinlə, Amerikanın da problemi var. Bu, Koreya ilə Amerika münasibətləri var. Hindistanla, Pakistanın problemləri var. İranla, İsrailin problemləri var. İranla, Avropanın problemləri var. Bütün bu, biz ona Bermud altı bucağı desək də belə, bütün bu qlobal problemlərin içində Cənab Prezident Azərbaycanı uğurla
aparır. Yəni uğurlu müstəqilliyinin təminatını yaradır, ordusunu yenidən qurur. Bütün bunları iqtisadi bağlarla, sosial bağlarla, humanitar bağlarla qurur. Yəni hər kəs bunu bilməlidir ki, bu məsələlər çox dərin, çox ciddi, uzaq görən iradə tələb edir. Aydındır. Mən onu demək istəyirəm. Yəni məsələlər onu aparır ki, bizim qloballaşan dünyada artıq stabil mövqeyimiz var. Ermənistanın üzərinə düşən öhdəliyi yerinə yetirməsə, bəli, yenə də təxribatlara əl atsa, bu təxribatları davam etdirsə, Ermənistanı nə gözləyir? Bunu qısa bir cümlə ilə Cənab Prezident ifadə etdi ki, biz tarixin nəticələrindən dərs alaraq öz addımlarımızı atırıq. Biz heç də tarixi unutmadıq. Və Ermənistanın təxribatları olacaq. Mütləq şəkildə olacaq. Mən sosial şəbəkəmdə paylaşmışam. Artıq orada yaşlı, saqqallı belə desək, 91-ci, 92-ci illərdə yazılı saqqallar var. Həmin qruplaşmalar var. Təhsilatları olan silahlanmalar var. Hansı ki, Ermənistan hakimiyyətinə tabi olanı da var, müxalifətinə tabi olanı da var, xaricdən maliyyələşdirməni də var. Bunlar ola bilsin ki, bu sülh danışıqlarına mane törədəcək. Mütləq şəkildə törədəcək. Amma Azərbaycan bunun cavabını sentyabrın 12-dən 13-dən keçən gecə ki, cavabını verdi, cavabını verəcək. Amma bütün məsuliyyət cavab olaraq deyirəmsə ki, Ermənistan hərbi siyasi hakimiyyətin üzərində qalacaq. Bəli. Mən başqa efirlərdə də demişəm bunu, istəyirəm burada da təkrar edeyim. Mən düşünürəm ki, bütün problemlər həm Paşinyanla olan Ermənistanda olacaq, həm Paşinyansız olan Ermənistanda olacaq. Çünki ermənilər milli məğlubiyyətini Paşinyanın ayağına bağlayırlar. Real danışaq da. Bunlar döyüş ərazisində bunlar məğlub oldu. Əskər əskərin qarşısında məğlub oldu. Zabit zabitin qarşısında məğlub oldu. Torpaqlar xalq xalqın qarşısında məğlub oldu. Bizim torpaqlarımız işğaldan azad olundu. Ermənistan hakimiyyəti Ali Baş Komandanın qarşısında məğlub oldu. Ermənistanı dəstəkləyən ikili standart olan dövlətlər Azərbaycan hakimiyyətinin qarşısında məğlub oldu. Artıq bu məğlubiyyəti onlar bir insana bağlayırlar. Bir insana bağlılar ki, Paşinyan siyasi iradəsi zəifdir və idarə edə bilmir. Ola bilsin ki, gələcəkdə həmin bu qruplaşmalar və bu qruplaşmalar 6 qruplaşmanın görüşü keçirilib. Ter Petresyan da görüşdə olub, Robert Kaçeryan da görüşdə olub, Ser Sarkisyan da görüşdə olub və digər erməni daşınaq partiyaları bu görüşlərdə olublar. Aydındır. Və bunların birliyindən, bunların birləşməsindən, bunları həmrəliyə çalışan insanlara da mən düşünürəm ki, Azərbaycan bir dəmir yumruğunu göstərəcək və son nəticədə erməni xalqı bundan razılaşacaq. Aydındır. Biz dəmir yumruğumuzu göstəririk və bunun nəticəsini də onlar görürlər. Elmar müəllim, diplomatik korpuslara olan hücumlar artıq verişimizin son dəqiqələridir. İstərdim bu barədə danışaq. Belə ki, Azərbaycanın Amerikada olan səfirliyinə aid olan avtomobilinə ermənilər tərəfindən atəş açılıb. Bax, qısa da olsa istərdim bu barədə də danışaq. Qısa bir şey deyək də, çünki xam, Minsk qrupunda Amerika, Fransa, Rusiyada. Diplomatik korpuslarda, Fransada da Azərbaycan səfirliyinə qarşı hücum oldu, təşkil olundu. Amerikada da bizim səfirin maşınında təşkil olundu. Və 40 il ərzində də Türkiyənin, dünyanın müxtəlif ölkələrində olan səfirliyinə həmin terror aktı olub. Bu terror aktlarının məqsədi texniki məsələləri həll eləməkdir. İnsanların, fərdi insanların gözünü qorxutmağa çalışmaqdır. Sən diplomatik masada məğlub olub, avtomobil nəqliyyat yolunda terrorla mı qalib gələcəksən? Bu məsələlər ola bilsin təkrarlandı. Biz heç də unutmalı deyilik ki, Azərbaycanın Gürcüstana gedən avtomobil yolunda, dəmir yolunda, bizim metrolarda bunları təxribat etdilər. Və çox gözəl də ifadə etdi Cənab Prezident ki, 2020-ci ildə müharibə bitib, 2021-ci ilin minalarını gətirib Kəlbəcərdə yerləşdiriblər Azərbaycanın təxliyə yollarında. Yəni, bu proseslər sadəcə bir an deməklə, bir imza ilə bitməyəcək. Sadəcə Azərbaycan iradəsi və ordusunun, Cənab Prezidentin iradəsinin nəticəsində onlar yalvarışlarda, necə ki, bugünə qədər yalvardılar, yalvarışlarda olacaqlar və Ermənistan hakimiyyəti siyasi masaları dəyişməklə, bəndlərdə dəyişikləməyə çalışmaqla heç bir şey nail olmayacaqlar. Artıq məsələlər qlobal dövlətlərin,
yəni Avropa və Asiya ilə yaranan iqtisadi bağların zəminində həll olunub və cənab prezident gələcək nəsillərə bu problemləri qoymayacaq. Təşəkkür edirəm Elmar müəllim, minnətdaram sizə. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bu gün DTV Aktual'ın qonağı hərbi siyasi ekspert Elmar müəllim Hüseyn idi. Elmar müəllimlə biz aktual məsələləri müzakirə etdik, suallarımızı verdik, cavablarımızı da aldıq. Təşəkkür edirəm sizə. Sağ olun, çox bizə ayrılan efir vaxtı sona çatdı. Dünya televiziyasına baxırdınız, daha dəqiq söyləsək, Dünya televiziyasının efirində gedən DTV Aktualı izlədiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.